بسم الله الحمد لله والصلاة والسلام على رسول الله أما بعد sual verilir ki Kur'an'da secde ayesine çatdıqda ayeni oxuyandan sonra secde edilməlidir yoxsa secde edib qalxıb sonra oxumaq lazımdır secde işarəsi olan aye oxunduqdan sonra secde edilir və sonra insan tilavət secdəsi etdikdən sonra davam edir Digər ayələr oxuyur. Yəni, ümumiyyətlə, bu tilavət səcdəsi müstəhəbdir, yəni vacib deyildir. Çünki Peyğəmbər s.ə.v. Yəni, bir dəfə səcdə ayəsini oxuyanda, yəni səcdəyə gedir, insanlar da onunla bərabər səcdəyə gedirlər. Və növbəti dəfə başqa bir vaxtı Peyğəmbər s.ə.v. Səcdə ayəsini oxuduğu zaman insanlar hazırlaşırlar, yəni səcdəyə getməyə. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm yəni səcdə etmir. Yəni burada artıq götürülür ki, fayda olaraq, yəni vacib deyildir. Əgər vacib olsa, Peyğəmbər sallallahu əleyhi və səlləm yəni onu tərk etməzdi. Doğrusunu Allah bilir. İhlasla.com saytı tərəfindən təqdim olundu.